Deməli bir veriliş, hansısa bir verilişdə Qlobkomdur nədir TV, Qlobkom TV var. Nəsə hərə bir özünə kanal yaradıb. Nəysə yaratsınlar, yəni kanala kimdir qarşı çıxan? Orada otururlar bir-iki nəfər, biri alimdir, biri professordur, biri Nobel mükafatçısına mükafatı almaq istəyənlərdir yəqin. Nədən danışırlar? Deməli bu 9 maydan danışırlar. Bu Qlobkom deməli TV-dir. 9 may milli bayram sayırlar. Neynirlər? Niyə biz ata-babalarımız vuruşubdu, döyüşübdü. Amma hansı hökumətlə vuruşub? Kimə qarşı vuruşub? Kim üçün vuruşub? Hansı dövlətdə yaşayıb vuruşub? Bir onu başa düşmürlər. Mən ruslara başa salamadım. Bizimkilər də SSR bilirsiniz nədir? SSR, hə? Bu SSR ay bədbəxtlər. SSR dövləti, ölkəsi yaranıbdı zor, gücün üstündə, insanların qanının bahasına, milyonlarla. Başa düşdünüz? Gəlib ata-babanın başını kəsib. Sonra ata-babanın nəvəsi gedib onu xilas edib də 9 mayda. Burada nə var? Yəni bu balaca bir elementar bir şeydir. Bunu nə düzəldirsə, hamı da gedib həlak olub. 700 mindən 300 mini gəlib, 400 minə ölüb, rəhmətə gediblər. Vuruşublar, tarixdir. Onu biz unutmamalıyıq. Amma siz belə deyin bunu. Biz getmişik Rus faşizmi xilas etməyə. SSR deyirsiniz, Sovet xalqı deyirsiniz. Sovet xalqı nə deməkdir? Bu işğal olunan Quldarov demişdim, necə deyim sizə, okkupasyonное koloniальное государство на насилие построено СССР. Ay bədbəxt. Kolonial ölkə olub. Yəni səni işğal edib, tutub zor gücdən alıb, qul edibdi. Sən də ona qulluq edibsən. Öldürübdü 20-ci illərdə, 40-cı illərəcən. Sonra 40-cı ildə getmisən. Bu gələn biri demir ki, Alman faşizmi gəlibdi. Alman faşizmi dünyanı alıb. Rus faşizmi də yaranmışdı. Niyə o haqda demirsən? Faşizm nədir? Alman işğal eləmir. Rus da eləyib. Rus gəlib sənin dədə-babayı başını gəzir. Özbəyin, Qırğızın, Qazaxın, Estonun, Latviyanın, Litvadır, Ukraynadır, Moldovadır, Gürcüdür. Erməni o öz millətidir. Erməni özü yaradıbdır. Azərbaycanda Ermənistanı. Ermənilər dövləti yaradıb. Erməniləri köçürdüb. Görbagörləri köçürdübdür Azərbaycana. Yəni bunu sən necə gəlir? Milli bayram ki, bizim ancaq 8 noyabrdır. Bəli, 8 noyabr bizim ən dahi bir bayramımızdır, bu bir. İkincisi, 9 may. Yox. Onlar 7, 8, necə bir onun bir beynəlxalq bayramdır. Faşizmdən qurtarmaq, natsizmdən qurtarmaq. Bu beləki bayram, bəli, beynəlxalq. Yox, 9 may nə bilim, Sovet ordusu belə gəldi, Sovet qələbəsi belə oldu. Elə deyil. Bunu yad eləmək olar. Yad eləmək 8-də, 7-də, 6 maylarda olar ki, yəni Alman faşizmindən bütün dünya xilas olundu. Beynəlxalq bayramdır, beynəlxalq tədbiridir. Bunun Alman faşizmindən, natsizmindən qurtarılmaqdır. Belə ki, yoxsa 9 may bu milli, nə bilim, bayram, nə milli bayram? Ay kişi, gedibsən, biz fəxr edirik, nəyə görə? Ki, biz, Azərbaycanlılar getdik, milləti, Rus millətini, Rus xalqını soyqırımdan, Alman soyqırımından qurtardıq. Bunu Azərbaycan benzini, Azərbaycan xalqı, qəhrəman Azərbaycan xalqı belə danışmaq olar. Nə bayram? Nə bayram? Gəlib işğal edib səni dədə-babayı öldürən faşist deyilmi? Bu faşist deyil bu.
Buna faşist demirsiniz, gelib Almana faşistdir. Rus sənin kimi bədbəxtə yeridib ki, biz Azərbaycanı, Qazaxıstanı, bütün millətləri Alman faşizmindən xilas etdik. Bu da inanır. Ha, Alman, ay qardaş, Bakıya istəyirdi gələ, bağlaya ki, Rusa getməsin. O Rus kommunizmi məhv eləmək istəyirdi. Rus kommunizmi, başa düşürsünüz? Rus bandit kolonial imperiya ordusunu məhv eləyirdi. Qırmızı bandit ordunu məhv eləmək istəyirdi. Niyə? Stalin 42-ci ildə Avropaya girmək istəyirdi, işğal eləsin. Kommunizmi yaysın bütün Avropaya. Başa düşdünüz? Bu Hitler qabaqladı, yəni axmaq oldu. Bir balaca bir il gec olsaydı atom bombası olacaktı. Bir il geç. Başlasaydı atom bombası ilə girəcəkdi Rusiya. Düz də bizə də zərər vuracaqdı. Mən demirəm. Mən istəmirəm ki, Alman faşizmi gələydi, alayı işğal. Amma onun birinci məqsədi Rus kommunizmi dağıtmaq idi. İndi buraları da tutub, indi necə o biri ölkələr tutmuş, ancaq buralar da başqa cürə olacaqdı. Amma biz mübarizə aparacaqdıq və Türkiyədə Turandı bunu bacarmayacaqdı. Almanlar Turanla bacarmayacaqdı. Onlar bilirdilər Türkü ona görə. Yəni nə qədər də atom bomba var, güc var, Turanla danışmaq o dildə düzgün deyil. Hələ ruslar anlamırlar. Erməni anlamır, Farsı anlamır. Anlamırlar. Niyə? Anlamırlar ki, yəni Türkün mədəniyyəti, tarixi, bütün hərbi, elmi verilib Ruslara, Farslara, Ermənilərə, başqa dövlətlərə. Yəni bütün mədəniyyətdə, hərbi, bizim elmdə, hər şey bizdən gedib, Turandan gedib. Rusiya o Turan hesabına qalıb. Ondan sonra da Avropanı qəbul ediblər. 1200, 1100 ildən 1800-əcən Türk mədəniyyəti olub Rusiyada. Aristokratiyası olub. Türk aristokratiyası Rusiya verilib, ötürülüb. Ondan sonra özlərini aristokrat hiss ediblər. Ondan sonra Piotr Avropa mədəniyyətini götürüb. Avropa mədəniyyəti də, yenə də deyirəm, Türk mədəniyyətidir. Kökü, fundament. Elə belə demirlər, ruslar deyir, Европа породилась в Азии, с Азии пошло. Конечно, Aziya ilə deyirlərsə, amma türklər hər yanda olur. Bunu Tanrı elə yaradıb. Türklər Krımda, Qafqazda, Avropada, Sibirdə, bütün hər yandadırlar. Bunlar heç yana gəlməyib. Bu Dağıstanda deyirlər ki, haradasa kimsə gəlib. Yox, Dağıstanın yarısı türkdür. Gəlmək nədir? Tanrı belə yaradıb. İndi sizi yaratmayıbsa, sizə verməyibsə, o demək deyir ki, ona görə bu Qlapkom TV-də nədir? Oturun, başqa cürə olsun. Bunu yeritməyin 9 may. Milli bayramdır, nədir? Nə bilirəm, atayı öldürənə milli bayram deyirsən. Gedib xilas et, belə deyilən. Xilas etmişik bizim qəhrəmanlar. Bakı qəhrəman şəhər kömək eləyibdi. Azərbaycan xalqı kömək eləyibdi. Azərbaycan xilas edibdi. Azərbaycan ordusuna orada abidə qoyulmalıdır, Kremldə. Hər bir Azərbaycanın əskəri, generalı da onun zabitidir. Əskəri də orada heykəli olmalıdır ki, Rus uşağı görsün, oxusun. Onun dərsliklərində Rusiyada dərsliklərdə yazılıb ki, Sovet hökuməti, dövləti Rus dövlətidir. Onlar da elə bilir hamısı Rusiyadır. Elə bilirlər Qazaxıstan, Orta Asiya, Gürcüstandır, Pribaltikadır, Moldova, Ukrayna, Azərbaycan, bu Qafqaz bütün Rusiyadır. O uşaq elə bilir Rus. Ona görə bugün dava aparır bizdən. Amma orada abidələr olsa, heykəllər olsa Azərbaycanlar ki, gəlib xilas edib, Qazaxıstan xilas edib, Özbəkistan xilas edib, Ukrayna xilas edib, Pribaltika xilas edib. Bütün bu millətlərin hər bir abidəsi orada olmalıdır, Kremldə. Hər bir uşaq görsün ki,
Yox, Rus yox, xilaskar. Bütün dünya, Amerikada, Fransada hamısı. Amerika 11-12 milyard pul verib, yemək, içmək verib, elə-belə deyil. Yəni hamının əməyi var. Əsas da Azərbaycanın o Marşaqın bir şeiri var. Azərbaycanın Bakının növütü olmasaydı, yanacağı olmasaydı, nə bir təyyarə qalxardı, nə bir tank yeriyərdi, nə bir avtomobil yeriyərdi. Yəni bu Marşaq deyil, bu şeir deyil bir dənə. Bax bu elə belə deyil. Yəni Azərbaycan xilas edir. Belə deyil. Yəni millətimiz xilaskardır. İndi də köməkli, kimə nə lazımdır əl uzadır. Pulla da, canlı qüvvədə, nə bilim, hər şeylə, insan köməyi ilə. Bu Türkün verilibdir. Türk dünyanın xilaskarı olacaq. İnşallah Turandır bu, İsraildir bu, Ukraynadır. Bu birlik yaranacaq haçansa. Ukrayna, İsrail, Turan dövlətləri, Azərbaycan, Türkiyə, Qırğızstan, Özbəkistan, Kiprdir, Türkmənistan, Qazaxıstan da, bax bunlar birləşəcəkdir. Demirəm da Uyğurlardır, Tatarlar, Başkirdir, Yakutlardır və s. bütün Türk, Təbrizdir, Cənubi Azərbaycandır. Yəni bunlar, bu dövlətlər, bu Türk, Turan və Ukrayna, İsrail, bunlar dünyanın xilaskarı olacaqlar. Dünyanın garantıdırlar. İstəyir xoşluya gələ, gəlməyə, Amerikanın, Fransa, kiminsə. Bunlar dünyanın qarantı bunlar ola bilər, ayrı heç kəs. Bax bundan danışın, o qrafkomdur nədir?